canlı kitap lahyasını Azerbaycan Respublikası'nın Medeniyet Nazirliği takdim ediyor. Edgar Allan Poe, Görüş. Məni orada gözlə. Səninlə o zülümətə qərq olmuş vadidə görüşəcəyəm. Chichester yepiskopu Henry King'in arvadının məzar daşındakı epitafiya. Başı bəlalı və müəmmalı insan. Öz xəyallarının qurbanı və gənclik ehtiraslarının alovunda yanan adam. Yenə gözümün önündəsən. Yox, yox, səni ruhların soyu vadisində dolaşan vəziyyətdə görmürəm. Əksinə, necə olmalısansa, təsəvvürümdə elə o cür canlanırsan. Əsrarəngiz dənizin qoynunda yerləşən doğma vətənin Venesiyada, qarmaqarışıq kabuslar şəhərində şad, xürrəm, xoşbəx ömür sürürsən. Bu şəhərdə geniş və hündür pəncərələri saraylar, səssizliyə qapılmış suyun içində dərin qəm dəryasına batıb. Həh, təkrar eləyirəm, necə olmalısansa, təsəvvürümdə səni elə o cür canlandırıram. Əlbəttə, bizim yaşadığımız dünyadan savayı bir aləm də var. Burada insanların düşüncəsindən başqa digər fikirlər də mövcuddur. Orada bir safistin gəldiyi qənaətdən fərqli digər mülahizələr də var. Kimin cürəti çatar ki, səni məhşir ayağına çəksin? Sənin şirin həyatına kim tən elə yanaşa bilər? Göstər mən o adamı, sənin həyat tərzini puç bir şey, mənasız məşğuliyyət hesab eləyəni göstər. Bu hadisə Venesiyada Ponte dei Sospiri tağının altında olmuşdu. 3 ya da 4-cü dəfə idi ki, haqqında danışdığım adamla burada görüşürdüm. Həmin anları çox dumanlı xatırlayıram. Amma yadımdadır, ah, heç unudaram mı? Gecə yarı, Ahvay körpüsü, qadının gözəlliyi və dar kanalla üzən Roma dahisi qandolası. Qeyri-adi gecə idi. Piazzetta-dakı böyük saat 5-i göstərirdi. Kampanili bağında gəzənlər çıxıb getmişdilər və oralar səssizliyə qərq olmuşdu. Qədim Dojlar sarayında da bütün işıqları söndürmüşdülər. Mən böyük kanalla Piazzetta-dan evə qayıdırdım. Mindiyim qandola müqəddəs Mark kanalının girişinə çatanda, gecənin qaranlığında qəfildən bir qadının uzun-uzadı, ürək dağlayan ahnaləsini eşitdim. Bu səs bağrımı yardı. Yerimdən dik atıldım. Qayıqçı da diksindi. Əlindəki yeganə avar suya düşdü. Qaranlıqda avarı tapmaq mümkün olmadı. Bura suyun böyük kanaldan kiçik kanala axan yeridir. Ona görə də axın bizi qoynuna alıb apardı. İri qara çalağan kimi sakitcə Ahvay körpüsünə doğru süzməyə başladıq. Birdən Dojlar sarayının pəncərələrində və piləkənlərində gür işıqlar yandı. Vahiməli zülmət yerini yalancı gündüzə verdi. Körpə hündür binanın yuxarı pəncərəsindən, anasının əlindən sürüşüb dərin, bulanıq kanala düşmüşdü. Sakit sular onu çənginə almışdı. Yaxınlıqda mənim mindiyim qandoladan başqa qayıq olmasa da, bir çox qoçaq üzgüçü artıq kanalda bu sərvəti axtarırdı. Ancaq təəssüf, onu yalnız suyun dibindən tapmaq mümkün idi. Sarayın girişindəki qara mərmər daşların üstündə dayanmış qadın silüeti diqqətimi çəkdi. Bu qadını bir dəfə görən ömrü boyu unuda bilməzdi. Markiza Afrodita idi. Venesiyanın pərəstiş elədiyi mələk, şən əhval ruhiyyə mücəssəməsi, gözəllər gözəli, köhnənin intriqa bazı Mentoninin cavan arvadı və kanala düşmüş gözəl uşağın, ailənin ilk və yeganə övladının anası. Yəqin qaranlıq suyun dibində çapalayan bu körpə indi ana nəvazişini acılar içində xatırlayırdı və anasını çağırmaq istəsə də bacarmırdı. Tək dayanmışdı. Ayaq yalın. Kiçik, gümüşü ayaqları qara mərmərin səthində parıldayırdı. Bal gecəsi üçün saçına taxdığı bəzəkləri çıxarmağa macal tapmamışdı. Saç düzümü ona klassik görkəm verirdi. Lap təzə tər çiçəyə bənziyirdi.
Bədəninə nazik parçadan yüngül örtük sarmışdı. Deyəsən, əynində başqa heç nə yox idi. Amma bir küllü nəfəs çəkən yay gecəsi, hava çox sakit idi. Heykələ bənziyən bu qadının vücudundakı ən adi titrəyiş belə onun buxar kimi yüngül paltarının qatlarını tərpədə bilməzdi. Örtük, niyabanın ətrafını sarmış qara mərmər kimi qadının böyür başından sallanmışdı. Və qəribə işdi. İri nur saçan gözləri aşağı onun gül balasını əlindən alıb aparmış suya yox, tamam başqa tərəfə dikilmişdi. Məncə, köhnə Respublikanın həbsxanası Venesiyanın möhtəşəm binalarındandır. Axı, doğma övladı onun ayaqları altında suda boğulduğu an, qadın diqqətli baxışlarını ora necə dikə bilərdi? Onun otağının pəncərələri ilə üzbəüz ucalan bu zülmətə bürünmüş binanın kölgəsi, memarlığı, uzun xovlu məxmərlə örtülmüş çıxışı onun diqqətini niyə çəkmişdi? Markiza Di Mentoni məyər bunları gündə 1000 dəfə görməyib? Ola bilməz. Hamıya məlumdur ki, belə anlarda gözlər sınmış güzgünü xatırladır. Kədərin əksi artıb 5-6 dənə olur və baxışlar dərdqəmi hardasa uzaq nöqtələrdə axtarır. Halbuki o kədər lap yaxındadır, əlini atsan çatacaq. Markizadan bir neçə pillə yuxarıda, Akvadukun tağı altında Mentoninin eybəcər sülyeti görünürdü. Hadisə baş verən zamanı gitarasını dıngıldadırdı. Halı çox pərişan idi. İndi də ara sıra əlini simlərdən çəkib, uşağı suyun harasında axtarmaq lazım olduğunu göstərirdi. Mən həm duruxub qalmış, həm də qorxmuşdum. Tərpənə bilmirdim. Yasa bürünmüş qandolamda qələbəliyə doğru üzəndə, yəqin ki, həyəcanlı adamlar məni görüb məkirli bir kabus hesab elədilər. Bütün cəhdlər nəticəsiz qaldı. Ən güclü üzgüçülərin çoxu taleyin acı qisməti ilə barışıb, artıq axtarışlara dayandırmışdı. Uşağın sağ qalması ilə bağlı ümidlər getdikcə azalırdı. Elə ana üçün də bu ümidlər puça çıxmışdı. Qəfildən bayaq söylədiyim həmin o binanın qaranlıq çıxışında bir silüet göründü və işıq düşən cığırla yaxınlaşmağa başladı. Plaşa bürünmüşdü. Hündür enişin kənarında bir an ayaq saxladı, sonra özünü suya atdı. Heç bir dəqiqə keçməmiş o mərmər plitələrin üstündə qucağında uşaq Markizanın önündə dayanmışdı. Körpə hələ sağ idi, huşunu itirməmişdi. İslanmış plaşı sürüşüb yerə düşdü və heyrətə gəlmiş adamlar cavan bir oğlanın silüetini gördü. Onun adı həmin dövrdə Avropada dillər əzbəri idi. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Mədəniyyət Nazirliyi Azərbaycan Yazıçılar Birliyi ilə birgə koronavirus pandemiyası ilə mübarizə mövzusunda hekayə müsabiqəsi elan edir. Müsabiqənin təşkilində əsas məqsəd koronavirus pandemiyasının yaratdığı bəşəri problemlərin ölkəmizdə bu epidemiyaya qarşı aparılan mübarizənin ədəbiyyat mövzusuna çevirməklə gələcək nəsillərə bədii formada çatdırılması, özündə sosial məsuliyyəti, epidemiyanın təhlükəsi və infeksiyadan qorunmaq barədə informasiyanı ehtiva edən əsərləri ərsəyə gətirməklə əhalinin maarifləndirilməsi və yaradıcı potensialı olan hər bir kəsi müsabiqəyə cəlb etməklə mövzu baxımından yeni hekayələrin yazılmasına stimul verməkdir. Müsabiqənin şərtləri. Hekayələrin mövzusu tibb işçilərinin koronavirus infeksiyası ilə apardığı mübarizəni, pandemiya ilə əlaqədar həyatları risk altında olan digər peşə sahiblərinin fəaliyyətini, karantin və izolyasiya tədbirləri ilə bağlı əhalinin göstərməli olduğu sosial məsuliyyəti, dövlətimizin mövcud stasiya ilə əlaqədar həyata keçirdiyi tədbirləri, epidemiyanın yaratdığı bəşəri problemləri və digər aktual məsələləri əhatə etməlidir. Hekayələr daha əvvəl heç bir yerdə çap olunmamalı və yayımlanmamalıdır. Müsabiqəyə 25 min işarədən artıq olmayan hekayələr qəbul olunur. Hekayənin mətni üçün tələblər. Şriftin qarnituru Arial 12, sətirlər arası interval 1, faylın formatı A4. Hər bir müəllif müsabiqəyə yalnız bir əsər təqdim edə bilər. Müəllif özü haqqında məlumatı və əlaqə vasitəsini fayla əlavə eləməlidir. Ən yaxşı hekayələr Radio Anten 101 FM-də yayımlanan canlı kitab verilişində səsləndiriləcəkdir. Mükafatlar.
Birinci yer, birinci dereceli diplom ve 2000 manat. İkinci yer, ikinci dereceli diplom ve 1500 manat. Üçüncü yer, üçüncü dereceli diplom ve 1000 manat. İki həvəsləndirici mükafat, xüsusi diplom ve 500 manat. Müsabiqənin müddəti. Müsabiqəyə hekayələrin qəbulu 29 may 2020-ci il tarixində sona çatacaqdır. 12 iyun 2020-ci il tarixinə dək qaliblərin mükafatlandırılması təşkil olunacaqdır. İştirakçılar tərəfindən hekayələr elektron poçt ünvanına göndərilməlidir. E-mail nrteis@mgt.gov.az. Əlavə məlumat üçün əlaqə nömrəsi 051-359-1919 050-563-05-65 Xilaskar ağzını açıb bir kəlmə də söyləmədi. Amma Markiza düşünmək olardı ki, indi uşağını bağrına basıb duz kimi yalayacaq, zərif bədənini isidəcək, öpüşlərə qərq eləyəcək. Əsla. Uşağı yad əllər qəbul elədi. Anası heç ona fikir də vermədi. Başqa əllər körpəni başlarının üstlərinə qaldırıb saraya apardılar. Bəs Markiza? Dodaqları, o gözəl dodaqları əsirdi. Gözləri yaşla dolmuşdu. Bu gözlərdən danışanda Plininin akamf yarpaqları haqda yazdığı su qədər zərif ifadəsini işlətmək olar. Bəli, gözlərindən yaş axırdı və birdən qadın sanki yuxudan oyandı. Heykəl canlandı. Rəngi qaçmış mərmər bəniz, mərmər sinə, hətta mərmər ayaqlar al rəngə boyandı. Yüngül yağış vücudunu yaladı. Sanki Neapolun sakit mehi çəməndəki göz oxşayan gümüşü zambaqları yüngülcə titrədirdi. O niyə utanıb qızarsın axı? Bu suala cavab tapmaq mümkün deyil. Yəni, ürəyi qorxu və həyəcan içində çırpınan ana macal tapıb öz balaca ayaqlarını ayaqqabı geyinməyi, Venesiyalı qadınlara xas gözəl çiyinlərinə örtüyü salmağı doğrudan unutmamışdı? Çöhrəsinin və vücudunun qızarmasını daha hansı səbəblə izah eləmək olar? Bəs ürkmüş gözlərinin parıltısını, sinəsinin həyəcanla tez-tez qalxıb enməsini, titriyən əllərini qısmağını, bəs əri Mintoni saraya qaydandan sonra niyə onun əlləri xilaskarın əlinə toxundu? Ayrılarkən sakit, çox asta səslə həmin gəncə dediyi anlaşılmaz sözlərin mənasını izah eləmək üçün daha hansı səbəb lazımdır? Sən qalib gəldin, bunu qadın dedi. Əgər məni suların uğultusu aldatmayıbsa, sən qalib gəldin. Günəş doğrudan bir saat sonra görüşərik. Ara sakitləşdi. Sarayın işıqları söndü. Həmin gənci indi tanıdım. Hələ pillələrdə dayanmışdım. Vücudu həyəcandan tir-tir əsirdi, gözləri ilə qan dolu axtarırdı. Ona öz mindiyim qan dolanı təklif elədim, böyük məmnuniyyətlə razılaşdı. Qayıqçı avarı şlyuzdan tapdı və bir gəncin evinə yollandıq. Tezliklə özünə gəldi. Bir müddət əvvəl baş tutmuş, ötəri tanışlığımızı xoş ürək sözləri ilə xatırladı. Elə şeylər var ki, onlarla əlaqədar dəqiqliyi sevirəm. Məsələn, bu yad adamın kimliyi ona elə yad adam deyəcəyim. Boyu orta boydan biraz aşağı idi, amma bərk həyəcan keçirdiyi anlarda boyu elə bil uzanırdı. Cılız demək olar ki, incə vücudundan elə ahvay körpüsündə göstərdiyi şücaət və inam yağırdı. Bu vücudda Herkules gücünün gizlənməsi əsla mümkün deyildi. Ancaq məlum idi ki, o daha təhlükəli vəziyyətlərdə çətinlik çəkmədən Yunan cəngavərinin obrazına girməyi bacarır. Müqəddəslərə xas ağzı, çənəsi, heyrətamiz, iri, vəhşi, nəm gözləri vardı. Onların rəngi xalis qonurdan parıltılı qaraya qədər dəyişirdi. Sıx qıvrım saçlarının altından parıldayan qeyri-adi dik alını görünürdü. Yad adamı belə təsəvvür eləmək mümkün idi. Klassik tərzdə hər şeyi yeli yerində olan belə çöhrəni heç yerdə görməmişdim. İmperator Commodun heykəlinə bənziyirdi. Bütün bunlarla yanaşı elə görkəmi vardı ki, beləsini ömründə bir dəfə küçədə görərsən və daha heç vaxt rastına çıxmaz. Çöhrəsində nəsə bir məxsusi, üstün sayıla biləcək, gözə girən,
Yadda qalan ifadə yox idi. Siz onun sifətini görürsünüz və dərhal da yadınızdan çıxır. Unudandan sonra da onun üzünü dumanlı da olsa xatırlamağa çalışsanız belə heç nə alınmır. Demək olmaz ki, bu adamın daxilindəki çalın çarpaz ehtiraslar güzgü kimi hər an üzündə əks olunmur. Amma sonra bu güzgüdə həmiş olduğu kimi qeyb olmuş ehtirasların izi tozu da qalmır. Oğlan ayrılanda ısrarla rica elədi ki, sabah tezdən onlara gəlim. Xahişinə əməl elədim. Sübh çağıydı. Mən isə artıq onun kandarını kəstirmişdim. Rialto ilə qonşuluqda böyük kanalın sularında ucalan zəhimli, lakin nağıllardakı kimi dəbdəbəli binada yaşayırdı. Məni enli, burma, mozaika döşənmiş piləkənlə qəbul otağına apardılar. Dəbdəbə göz qamaşdırırdı. Zənginliyə heyran qalmışdım. Bilirdim ki, tanışım çox varlıdır. Sərvəti barədə dolaşan söz-söhbət məndə həmişə təbəssüm oyadırdı. Bütün bunları həddindən artıq şişirdilmiş sayırdım. Amma onun dəbdəbəli evini görəndə inanmağım gəlmədi ki, Avropada yaşayan bir şəxsin şahlara layiq saray tikmək üçün belə çoxlu pulu olsun. Hər şey doğrudan da göz qamaşdırırdı. Günəş şəfəq saçsa da, gür lampalar otağı başdan başa işıqlandırmışdı. Onların hələ də söndürülməməsindən və dostumun görkəmindən bilinirdi ki, o gecəni yatmayıb. Otağın memarlıq üslubu və əşyalardan görünürdü ki, burada hər şey adamı heyrətləndirmək üçün nəzərdə tutulub. Ev sahibi görünür sözün əsl mənasında zövqü, milli üslubu və cinə alan adam deyildi. Əşyaları bircə-bircə gözdən keçirsəm də, baxışlarım heç birində, hətta Yunan sənətkarlarının əsərlərində də ilişib qalmırdı. İtaliyanın ən yaxşı dövrlərində düzəldilmiş heykəllərə, Misir ehramlarından gətirilmiş incilərə də ötəri baxdım. Göz oxşayan pərdələr hardansa gələn sakit musiqi sədalarının təsirindən azacıq tərpənirdi. Ətirli maddələr yandırmaq üçün istifadə olunan cihazın ağzından zümrüd və bənövşəyi rəngdə alov dilimləri şöylələnir, otağa yayılmış qoxu adamı bihuş eləyirdi. Günəş qalxdıqca şüaları pəncərələrin moruq rəngli şüşəsindən süzülüb, otağı öz rənginə boyuyurdu. Pərdələri dəlib keçən bu şüa şırnağı ərimiş gümüşə bənziyirdi. Lampa işıqlarını qovuşub qızılı rəngli xalçanın ilmələrində sayrışırdı. Ev sahibi qəhqəhə çəkdi. Tanışım oturmağı təklif elədi, özü isə taxta yayıldı. Görürəm, mənə göstərilən qonaqpərvərlikdən utandığımı hiss eləyib səsini biraz ucaltdı. Görürəm, mənim otağım, mənim heykəllərim, mənim rəsimlərim, mənim şıltaqlığım sayəsində burada yaranmış şərait və memarlıq üslubu sizi heyran qoyub, dəbdəbə sizi məst eləyib. Amma üzr istəyirəm, əzizim. Bu sözləri çox yumuşaq dedi, görünür ürəkdən gəlirdi. Xahiş eləyirəm, bu amansız qəhqəhəyə görə günahımdan keçin. Çünki təəccübünüz üz gözünüzdən yağırdı. Bəzən elə gülməli şeylər baş verir ki, adam ya gülməli ya da ölməlidir. Gülərək ölmək, şərəfli ölüm budur. Sir Thomas More. Bu Sir Thomas More əla adam idi. Sir Thomas More, əgər yadınızdadırsa, gülə-gülə ölüb. Ravisius Textorun Absurditiusundan belə şərəfli ölənlərin uzun siyahısı verilib. Bilirsiniz, fikirli-fikirli sözünə davam elədi. Spartada, indiki Palexori, Spartada istehkamdan qərbdə güclə sezilən xarabalıqların arasında bir döşəmə daşı var. Üzərində hələ də lazım hərflərini görmək mümkündür. Şübhəsiz, gelazma sözünün qalıqlarıdır. İndi məlumdur ki, o vaxtlar Spartada minlərlə məbəd və müxtəlif ilahilərin adına qurbangahlar vardı. Qəribədir ki, hər şey məhv olub. Gülüş məbədi isə günümüzə qədər gəlib çatıb. Ancaq bu dəqiqə hərəkətləri və səsi qəribə tərzdə dəyişdi. Sizinlə məzələnməyə haqqım yoxdur. Avropa mənim şahlara layiq kabinetimdən yaxşı heç nə yarada bilməz. Digər otaqlar belə deyil. Ora ən yüksək dəbdə özü də zövqsüz bəzədilib. Bura yaxşıdır, düz demirəm.
Amma gərək cəhcəlalını nümayiş etdirəsən ki, özünün bütün var-yoxunu xərcləyib belə şərait yarada bilənlərin arasında gürültü qopartsın. Bir istisna var. Məndən və mənim valetimdən başqa siz yeganə adamsınız ki, bu saray yaranan gündən onun sirlərindən agah olursunuz. Təşəkkür əlaməti olaraq təzim elədim. Möhtəşəmlik, bihuş edici ətirlər, musiqi, gözləmədiyim qəribə qəbul və ev sahibinin oyatdığı təəssürat rəyimi bildirmək üçün xoş sözlər söyləməyimə mane oldu. Baxın, davam elədi. Əlimdən yapışıb ayağa durdu və məni otaq boyunca gəzdirməyə başladı. Baxın, Yunanistandan Çimabue-yə dək, Çimabue-dən bizim günlərə qədər olan rəsm əsərləri. Gördüyünüz kimi, onlardan bir çoxunun estetik baxımdan heç bir dəyəri yoxdur. Bir neçə tanınmamış istedadın şedevrləri, bu da öz zamanəsində ad çıxarmış adamların yarımçıq qalmış rəsm əsərləri. Akademiklərin fərasəsizliyi şedevrləri yaradan istedadların adını tanımağa qoymayıb, elə həmçinin mənim də. Siz nə deyə bilərsiniz? Qəfildən mənə tərəf dönüb əlavə elədi. Bu Madonna barədə soruşuram, nə deyə bilərsiniz? Bu əsil Gvidadır, böyük həvəslə cavab verdim, çünki bu heyrətamiz əsər içəri girən kimi diqqətimi cəlb eləmişdi. Əsil Gvida, onu necə əldə eləmişsiniz? Heç şübhəsiz, Veneranın heykəli kimi bu əsərdə nadir incilərdəndir. Hə, fikrə daldı. Venera, gözəl Venera, Venera Medici, kiçildilmiş halda, qızılı rəngli saçlarıyla. Sağ qolunun bir hissəsi səsini elə azaltdı ki, güclə eşidilirdi və sağ qolu tamamilə bərpa olunub. Sağ qolunun ışıltaq hərəkətində naz qəmzənin cövhəri var. Apollonun da əsli yox surətidir. Buna heç bir şübhə ola bilməz. Mən kör maymaq Apollonun ad çıxarmış coşğun etirasını qiymətləndirə bilmirəm. Nə eləmək olar? Mən Antiniya üstünlüyü verirəm. Bəs bu kimdir? Sokratdır deyəsən. Heykəltaraşın əsəri mərmər parçasından ərsəyə gəlir. Bununla əlaqədar Michelangelo yalnız başqasının dediyi sözləri təkrar eləyirdi. No halatımı artisti alan Kançetta. Çu an marmı solo in sinon kırkans krib. Ən gözəl heykəltaraşın düşünüb tapdığı ideyalardan da yaxşısını mərmər öz içində gizlədir. Düz deyirlər ki, əsl centilmenin davranışı vulgar adamların davranışından həmişə fərqlənir. Hərçənd bu fərqli dərhal görmək mümkündür. Bu fikirlər mənim tanış olduğum yad adamın görünüşü ilə üst-üstə düşürdü. Unudulmaz bir səhərdə bunu danladım ki, həmin fikirlər onun temperamentinə və xarakterinə daha uyğundur. Onu başqalarından qəti fərqləndirən mənəvi xətti dərhal müəyyən eləyə bilmədim. Əks təqdirdə ciddiyyətlə fikrini cəmləşdirə bilmək vərdişini necə adlandırmaq olar? Həmin vərdişi adi hərəkətlər, şən əhval ruhiyyədən yaranan zarafatlar müşahidə eləyir, elə bil Persopolisin tağlarında gülümsəyən maskaların göz dəliklərindən qıvrılan ilanlar çıxır. İstər zarafat, istərsə rəsmi ton, yad adam sözləri çox sürətlə deyirdi, amma danışığında və hərəkətlərində daxili təlatüm, əsəbi həyəcan, alışıb sönən ehtiras diqqətimdən yayına bilməzdi. Bütün bunların səbəbini anlaya bilmirdim, ona görə də söhbət zamanı hərdən narahatlıq keçirirdim. Bəzən sözünü yarımçıq qoyurdu. Görünür, indicə söylədiyi ifadənin əvvəlini unudurdu. Bu anlarda bütün fikrini toplayıb nəyəsə diqqət kəsilirdi. Elə bil qulağı səsdə idi, kiminsə gəlişini gözləyirdi, ya da düşüncələrində dolaşan səsləri dinləməyə çalışırdı. Belə dalğın və düşüncəli dəqiqələrin birində yanımdakı taxtın üstünə qoyulmuş kitabı götürüb açdım. Şair və mütəfəkkir Polisiyanın Orfeo, İtaliyanın ilk milli faciəsi əsəri idi. Üçüncü aktın son hissəsində qələmlə işarə qoyulmuşdu. Bu əsərin elə bir hissəsi idi ki, adamın qəlbini yerindən oynadırdı. Heç bir kişi ona həyəcansız, heç bir qadınsa ah çəkmədən oxuya bilməzdi. Səhifədə başdan başa göz yaşı izləri qalmışdı.
Qarşı tərəfdəki boş səhifədə isə əllə yazılmış aşağıdakı ingilis şiirinə rast gəldim. Bu yazı tanışımın xəttinə əsla bənzəmirdi. Çətinliklə oxuyulub. Sən mənim hər şeyimdin, ruhumun təşnəsi sevgilim. Dənizdəki yaşıl adam sevgilim mənim, gözümün nuru, gözəl güllərlə, meyvələrlə süslənmiş səcdəgahım. O güllərin hamısı mənim idi. Ey parlaq, işıqlı arzular, ey göz qamaşdıran, bircə anlığa görünüb yox olan ümidlər, gələcəyin səsi çağırır, irəli, amma hərəkətsiz, səssiz, dəhşətə gəlmiş ruhum keçmişə qaranlıq uçuruma zəncirlənib. Heyf, həyatın işığı sönüb mənim üçün. Heç vaxt, heç vaxt, heç vaxt ehtişamlı dəniz sahili qumlarına deyir, ildırım vuran ağac çiçəkləməyəcək, ölümcül yara alan qartal havalanmayacaq. Artıq bir xülyadı günlərim, sayıqlamadı, gecələr xəyalım dəli kimi orada, sənin qara gözlərinin parladığı, ayaqlarının toxunduğu İtaliya səmalarında dolaşır. Heyhat, sənin sevgidən qaçıb, varlı hallı qocalığa və layiqsiz yataqda cinayətə üst tutduğun günə lənət olsun. Sən məni, gümüşü söyüdlərin göz yaşı tökdüyü bizim dumanlı, fərəhsiz torpağı tərk eləyib getdin. Şeirin ingilis dilində yazıldığını bilmirdim, amma müəllifin bu dillə tanış olması məni heç heyrətləndirmədi. O, geniş dünya görüşünə malik şair olub, amma bunu həmişə ciddiyyətlə gizlətməyə çalışıb. Ona görə də heyrətlənməyə əsas yox idi. Məni səhifənin altında yazılmış tarix təəccübləndirdi. Şeir Londonda yazılmışdı. Sonra tarixi silməyə çalışmışdılar, amma görünür, cəhd uğursuz alınmışdı və yazı çətinliklə də olsa oxunurdu. Şərait məni heyrətə gətirdi. Bunu deməkdə məqsədim var. Çünki yad adamla aramızdakı bir söhbəti xatırladım. Siz Londonda Markize Mintoni ərə getməmişdən əvvəl qadın bir neçə il bu şəhərdə yaşamışdı. Görüşmüsünüz? Sualıma cavabında dostum bildirdi ki, Böyük Britaniyanın paytaxtında heç vaxt olmayıb. Yeri gəlmişkən qeyd eləmək istəyirəm, dəfələrlə eşitmişəm, lakin bu iddiaları ciddi saymadığım üçün əhəmiyyət verməmişəm. Haqqında danışdığım adam nəinki orada doğulub, hətta ingilis tərbiyəsi alıb. Burada bir rəsm əsəri var, dedi. Kitabı vərəqlədiyimi görmədi. Burada bir rəsm var, beləsini heç vaxt görməmişsiniz. Bunu söyləyib pərdəni çəkdi. Markiza Afroditanın ayaq üstə portreti idi. İncəsənət növlərindən heç biri bu qadının ilahi gözəlliyini əks etdirə bilməzdi. Ötən gecə Dojlar Sarayının pilləkənində dayanmış o unudulmaz sima indi önümdə idi. Ancaq təbəssümün nura boyadığı çöhrədə mükəmməl gözəlliklə çulğalanmış azacıq kədər, anlaşılmaz qəribəliklər sezilirdi. Sağ əlini qoynuna qoymuşdu. Sol əli ilə isə aşağı sallanmışdı, elə bil nəyəsə işarə eləyirdi. Balaca, incə ayaqları elə bil indicə yerə toxunmuşdu. Ətrafında ürəyi riqqətə gətirən bir mühit hökm sürürdü. Bu mühit onun gözəlliyini daha qabarıq göstərirdi. Çinində mələk kimi bir cüt qanad təsvir olunmuşdu. Dostuma nəzər saldım və Chapmanın Busday and Boys-dəki məşhur sözləri dilimin ucuna gəldi. Budur, qarşımda Roma heykəli dayanıb, ölüm onu mərmərə çevirməyincə, bax, beləcə dayanacaq. Bilirsiniz nə var? Nəhayət dilləndi. Sonra finiflə süslənmiş geniş gümüş masaya tərəf döndü. Bura göz oxşayan badələr və iki böyük etrusk güldanı qoyulmuşdu. Onların qəribə görkəmi rəsimdəki markizanı xatırladırdı. Mənə elə gəldi ki, içini Johannisberg şərabı doldurublar. Johannisberg şərabı. Bilirsiniz nə var? Qırıq-qırıq danışırdı. Gəlin içək. Düzdür, hələ tezdir, amma işimizin adı nədir? İçək. Doğrudan da hələ tezdir,
Saatin tamamını bildiren zəng eşidildi. Saatin içindeki xribyum figuru əlində tutduğu qızıl çəkici qalxana döyüşlədi. Bu demək idi ki, günəşin doğmasından artıq bir saat ötüb. Dostum fikirli-fikirli sözünə davam elədi. Hələ tezdir. Nə fərq var, içək? Günəşi şərabla qarşılayaq. Bu dəvdəbəli çılçıraqlar, stolüstü lampalar günəşin paxıllığını çəkir, onun işığını ört-bastır eləməyə çalışır. Badələrimizi bir-birinə vurduq. O dalbadal bir neçəsini içdi. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir. Yenə xəyalların qoynundayam. Həmişəki danışıq tərzinə qayıdıb sözünə davam elədi. Xəyala dalmaq mənim yeganə məşğuliyyətim olub. Ona görə də özüm üçün xəyallar səltənəti yaratmışam. Venesiyanın göbəyində bundan yaxşı nə qura bilərəm ki? Ətrafınızda qiymətli sənət əsərləri, dəbdəbəli bəzək əşyaları görürsüz. Xalis İon üslubunda olan əşyaların yanında köhnələr çox cılız görünür. Misir sfinkslərini qızıl xalçalara bükürdülər. Amma bundan yalnız ağciyər adamlar diksinər. Məkanın, xüsusən də o zamanın xüsusiyyətləri qorxu yaradır. Bu qorxu bəşəriyyətə dahiliyi dərk eləməkdə mani olur. Mənim üçün həyatda artıq yaxşı heç nə qalmayıb. Ətirli maddələri yandırmaq üçün cihazdan çıxan alov kimi ruhum da odda beləcə yanır. Yaxşını axtara-axtara dəli olmuşam. Əsil xəyallar dünyasında gördüyüm kabuslardan dəhşətə gəlirəm. Artıq bezmişəm, həvəsdən düşmüşəm. O sustu. Başını aşağı dikdi. Görünür, ürəyinin döyüntüsünü dinləyirdi. Ancaq mən bu səsi eşitmirdim. Sonra başını qaldırıb gözlərini tavana zillədi və Chichester yepiskopunun sözlərini təkrar elədi. Məni orada gözlə. Səninlə o zülmətə qərq olmuş vadidə görüşəcəyəm. Sonra şərabın təsirindən taxta sərildi. Pirəkəndə addım səsləri eşidildi və kimsə qapını bərkdən döyəşdədi. Markiz Mentoninin otağa cumub nəfəsi kəslə-kəslə dediyi sözləri eşidəndə mən də həyəcanımı saxlaya bilmədim. Mənim xanımım, mənim xanımım özünü zəhərlədi, zəhər içdi. Ah, gözəlim, ah, gözəl Afroditam. Eşitdiklərimdən dəhşətə gəlmişdim. Taxta atıldım ki, şərabın təsirindən yuxulamış dostumu oyadım, amma o donmuşdu. Dodaqları göyərmişdi. Gözlərindəki qığılcımı ölüm söndürmüşdü. Mən heyrət içində geri masaya doğru çəkildim. Əlim çat verib qaralmış badəyə toxundu. Onun badəsinə və acı həqiqət mənə dərhal əyan oldu. Hekayənin sonu. Canlı kitab layihəsini Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi təqdim edir.